oturmuşum değil, Lomonosov benim sessiz. Dostoyevski değil, Einstein değil. Dostoyevski benim, yani demek istedim ki sizden çok istifade edirlər bizdə. Kız tutmaqdan ötürü, otururlar Dostoyevski böyle geldi. Tipa da intellektual görsem ben için. Einstein benim, çok üzü istedim ama bizdə sənin sifatından bat kapıslar üzerindir. Sən şeklimi koydular, altından gizli şeyler yazdılar. Yani, böyle, yaxşı olan belə eləməyiz, yaxşı olan belə eləməyiz. Lomonosov müəllim sizi çox tümay, çox adam tanımır. Sizden bir o kadar da istifadə eləmiş açıqlıq. Belə də hərdən bir gün. Ama Dostoyevski sən adını nə qızlar tutsunlar? Pah! Einstein.